Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Studiyada Əfsanə Mehdiyeva. Əvvəlcən dostlar, daha sonra ətraflı. Prezident İlham Əliyev Sumqayıt Doluğu, Sumqayıt Kimya Sənaye Parkında yeni istehsal müəssisələrinin açılış və təməl qoyma mərasimlərində iştirak etdi. Qarabağın mina və partlamamış hərbi sursatlardan təmizlənməsi üçün hazırlanan yeni müdavimlərə ilk tibbi yardım kursu da keçirildi. Bu artıq bizim anama ilə birlikdə olan 6-cı təlimimizdir. 6 təlim 500-ə yaxın əməkdaşa keçirilmişdir. Xocavəndin Hadrut qəsəbəsində baş verən yanğın söndürüldü, yanğının geniş əraziyə yayılmasının qarşısı alındı. Şəhid övladları üçün təşkil olunan Yaşat Yay düşərgəsi davam edir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev bugün Sumqayıtda olub. Prezident İlham Əliyevin 4-cü regional inkişaf proqramı çərçivəsində Sumqayıta növbəti səfəri ümumilikdə sayca 31-cidir. Bu dəfəki səfər proqramına da sənaye və infrastruktur layihələrinin açılışı, eyni zamanda təməl qoyması daxildir. Dövlət başçısının bu layihələrdə şəxsən iştirakı isə Sumqayıtın inkişafına verdiyi əhəmiyyətin göstəricisi sayıla bilər. Azərbaycanın ilk Cənubi Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkında artıq 31 rezident var. İndiyə də sənaye parkına rezidentlər tərəfindən 3,1 milyard dollara yaxın sərmayə yatırılıb. Qeydiyyata alınmış 31 rezidentdən 17-si artıq fəaliyyət göstərir. Klassika QSC və Azərsulfat ÖMC-nin açılışı ilə isə burada fəaliyyət göstərən müəssisələrin sayı 19-a çatır. Klassika Şuşa Tara Məhsullarının istehsalı müəssisəsinin təməli 2021-ci il 18 yanvar tarixində qoyulub. Ümumi investisiya dəyəri 20 milyon manatdan çox olan müəssisənin illi istehsal gücü 90 milyon ədəd müxtəlif çeşidli rəngli şüşə tara məhsulları istehsalıdır. Məhsullar daxili tələbatı tam ödəməklə yanaşı xarici ölkələrə də ixrac ediləcək. Sənaye parkının 2,6 hektar ərazisində inşa edilmiş müəssisədə 160 nəfər daimi işlə təmin olunacaq. Müəssisənin layihələndirilməsi və qabaqcıl texnologiyalarla təchiz olunması Almaniyanın dünyada şüşə əritmə texnologiyaları sayəsində 135 ildən çox təcrübəyə malik Horn Glass Industries şirkəti tərəfindən həyata keçirilib. Sənaye parkının digər rezidenti Aztec Import ÖMC tərəfindən İtaliyanın qabaqcıl texnologiyalarının tətbiqi ilə Iveco markalı yüngül, orta və ağır tonnajlı yük və xüsusi təyinatlı avtomobillərin istehsalı layihəsi həyata keçiriləcək. İnvestisiya dəyəri 19,2 milyon manat olan layihə çərçivəsində 90 nəfər daimi işlə təmin olunacaq. Zavodun illi gücü 100 ədəd avtomobil istehsalı təşkil edir. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı Rusiya, Gürcüstan, Türkmənistan və İrana ixrac ediləcək. Azərsulfat MMC-nin sulfat turşusu istehsalı müəssisəsinin də təməli 18 yanvar 2021-ci il tarixində dövlət başçısının iştirakı ilə qoyulub. Müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada, neft sənayesində təmizləyici maddə kimi istifadə olunan sulfat turşusu məhsulunun istehsalı həyata keçiriləcək. Sumqayıt Kimya Sənaye Parkının rezidenti Azərbaycan Vanhong Keramics tərəfindən Sənaye Parkının 22,8 hektar ərazisində keramik plitələr istehsalı zavodu inşa olunacaq. Zavodda Çinin qabaqcıl texnologiyalarının tətbiqi ilə yüksək keyfiyyətli, müxtəlif ölçülərdə keramik plitələr, kafel mitlaq istehsal ediləcək. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı region ölkələri və MDB ölkələrinə ixrac olunacaq. 100% Çin kapitallı layihənin investisiya dəyəri 68 milyon manat. Formaps Bilgi Texnologiyaları Sənaye Parkının 1,5 hektar ərazisində tədqiqat və inkişaf, kartografiya və navigasiya xidmətlərinin təşkili layihəsinə həyata keçirəcək. MMC tərəfindən Sənaye Parkında müxtəlif xidmətlər təklif edəcək 7 mərtəbəli biznes mərkəzi də inşa olunacaq. İnvestisiya dəyəri 10 milyon manat olan müəssisədə 750 daimi iş yerinin yaradılması nəzərdə tutulur. Formaps Bilgi Texnologiyaları Məhdud Məsuliyyətli Cəmiyyəti Apple Maps, HIA Technologies tətbiqinin MDB Yaxın Şərq və Azərbaycan, Yandex Maps tətbiqinin isə Azərbaycan üzrə təmsilçisidir.
Layihənin reallaşdırılması ilə Şərqi Avropa, Gürcüstan, MDB, Orta Asiya ölkələri üçün xəritələrin formalaşdırılması mərkəzi Azərbaycanda fəaliyyət göstərəcək. Sumqayıtın ekoloji təmiz, müasir sənaye şəhərinə çevrilməsi konsepsiyası İlham Əliyevin prezidentliyi dövründə xüsusi diqqətdə saxlanılır. Yeni yanaşmalar tətbiq edilir. Yenəqurma işləri çərçivəsində burada vətən müharibəsi şəhidlərinin xatirəsinə qalib əskər abidəsi ucalıb. Xocalı faciəsi qurbanlarının xatirəsinə abidə inşa olunub. Vətən müharibəsi şəhidlərinin xatirəsində burada zəfər ağacı yerləşdi. Sumqayıt şəhidlər xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı və 2020-ci ilə qədər 408 şəhid, o cümlədən 2016-cı il aprel döyüşlərinin 8 şəhidi dəfn olub. 2-ci vətən müharibəsi zamanı şəhid olub dəfn olanların sayı isə 105 nəfərdir. Azərbaycan ordusunun vətən müharibəsində böyük zəfər qazanmasından sonra da şəhid ailələri, müharibə əlilləri, müharibə iştirakçılarının sosial müdafiəsi tədbirləri xüsusi diqqətdədir. Postmüharibə dövründə 100 min unikal fərdə 193 min xidmət göstərdi. Sosial ödənişlər çərçivəsində 94 min unikal şəxsə 105 min sosial ödəniş təyin olunub. Təkcə 6 ay ərzində bu kateqoriyadan olan insanlara 600 mənzil təyin edilib və nəzərdə tutulan plan 1500 mənzil. İki saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzi şəhərdə ikinci ümumilikdə ölkə üzrə 24-cü mərkəzdir. Layihə dənizkənarı bulvara inteqrasiya olunur və onunla vəhdət təşkil edir. Ölkə üzrə sayca 24-cü Asan Xidmət Mərkəzinin açılışını etdiyiniz üçün sizə təşəkkür edirik. Mərkəzimiz sabahdan vətəndaşlarımızın xidmətində olacaq. Mərkəzdə müxtəlif dövlət orqanları, özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 325 xidmət həyata keçiriləcək. Burada xidmət edən digər dövlət orqanları da daxil olmaqla 192 əməkdaş və 45 könüllü fəaliyyət göstərəcək. İki saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzi Sumqayıt şəhəri, Qobustan, Xızı, Siyəzən və Abşeron rayonlarında qeydiyyatda olan ümumilikdə 700 minə yaxın vətəndaşa xidmət göstərməsi nəzərdə tutulur. Eyni zamanda mərkəz ölkəmizin digər regionlarında qeydiyyatda olan vətəndaşlara da ərazi məhdudiyyəti olmadan xidmət edəcək. İndi biz Prezident İlham Əliyevin açılışını etdiyi Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətində olan əməkdaşımız Səbuhi Vaqifoğlu ilə birbaşa bağlantı yaradırıq. O bizə müəssisə barədə ətraflı məlumat verəcək. Salam Səbuhi, söz sizdədir. Salam, hər vaxtınız xeyir. Bəli, bugün Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında yeni istehsal müəssisələrinin açılış və təməl qoyma mərasimlərində iştirak edib. Hazırda biz Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətindəyik. Məlumat üçün bildirək ki, Sulfat Turşu İstehsalı müəssisəsinin təməli 18 yanvar 2021-ci il tarixində dövlət başçısının iştirakı ilə qoyulub. Sənaye Parkının 1,5 hektar ərazisində inşa edilmiş müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada, neft sənayesində təmizləyici maddə kimi tətbiq olunan sulfat turşusu məhsulunun istehsalı həyata keçiriləcək. Daha ətraflı məlumatları bizə Azərsulfat Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Emil Quliyev verəcək. Emin mənim, hər vaxtınız xeyirli olsun. Zəhmət olmasa müəssisənin fəaliyyəti və xammal barədə ümumi məlumat verəsiniz. İlk öncə təşəkkürümü bildirmək istərdim ki, baş çəkdiniz, gəldiniz. Bizim müəssisəmizdə bildiyiniz kimi illik 20 min ton həcmində sulfat turşusu istehsal olunacaqdır və sulfat turşusuna bərabər olaraq bizdə xüsusi kimyəvi təmizlənmiş və minerallardan təmizlənmiş xüsusi su istehsal olunacaqdır. Su da çox müxtəlif bir sahələrdə istifadə olunur və yeni iş sahələrinin açılmasına
təkan verəcəkdir. Sulfat turşusu bugünə qədər Azərbaycana ithal olunurdu və bizim məqsədimiz sırf bütün o ithalın qarşısını almaqdır və bütün müəssisələr yerli sulfat turşusundan istifadə olunmasıdır. Ona baxmayaraq sulfat turşusu çox böyük bir miqdarda Qarabağda mövcud olan qızıl yataqlarında istifadə olunacaqdır. Yəni sulfat turşusu kimyanın ən əsas xammallarından biridir. Və ona kimyanın qanı kimi də deyirlər sulfat turşusuna. Ona görə də çalışacağıq əlimizdən gələn edək ki, yeni iş yerləri olsun və hal-hazırda bizim müəssisədə 34 nəfər işçi qüvvəsi vardır. Onlardan 4 nəfər vətən müharibəsi iştirakçılarıdır, 1 nəfər qazidir. Onun hamısını işlə təmin eləmişik və artıq tam fəaliyyət göstəririk. Təşəkkürlər, minnətdarıq. Məlumat üçün bildirək ki, Azərsulfat məhdud məsuliyyətli cəmiyyətində istehsal olunacaq sulfat turşusunun gələcəkdə xarici ölkələrə ixracı planlaşdırılır. Hələlik bizdən bu qədər, söz sizdə. Çox sağ olun, Səbuhi, təşəkkür edirik. Davam edirik. Ötən gün Zəngilanın Ağalı kəndinə ilk köç baş tutdu. 29 illik həsrətdən sonra 10 ailə doğma yurdlarına geri döndü. Əlbəttə, Ağalı kənd layihəsi çərçivəsində onlar üçün kənddə hər cür şərait yaradılıb. Ərazi minalardan da təmizlənərək təhlükəsiz vəziyyətə gətirilib. Amma işğaldan azad edilən digər ərazilərdə mina təhlükəsi hələ də qalır. Ona görə də Ağalıya köçən ailələrə mina təhlükəsizliyi ilə bağlı maarifləndirici təlimlər keçirilib. Anamanın mütəxəssisləri Ağalı sakinlərinə minalarla bağlı ətraflı məlumat veriblər. Bildirilib ki, qadağa qoyulan ərazilərə daxil olmaq olmaz. Eyni zamanda mina və partlamamış sursata rast gələndə dərhal aidiyyatı üzrə məlumat versinlər. Hansı ərazilərə daxil olmaq olar? Hansı ərazilərdə minalanmış ərazilərin əlamətləri hansılardır? Təhlükəli əraziyə getdikdə hansı addımlar atmaq lazımdır, hansı tədbirlər görülmək lazımdır, bu barədə yerli əhalini məlumatlandıracaq. Və əvvəlki təlim proqramlarında olduğu kimi də nəzərdə tutmuşuq ki, yerli əhaliyə maarifləndirici proşuralar, buklətlər təqdim edək. İşğaldan azad edilən digər ərazilərin də minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi davam etdirilir. Bu əməliyyatların genişləndirilməsi üçün yeni mina axtaranlar hazırlanır. Təlim mərkəzində onlara ilkin tibbi yardım kursu keçirilir. Mina axtaranların işi onların ilk tibbi yardım biliklərinin olmasına zəruri edir. Ona görə də Mina Təmizləmə Agentliyinin Göygöldəki təlim mərkəzində hazırlanan müdavimlər ilk tibbi yardım kursuna da cəlb olunublar. Kurs təbiblə əməkdaşlıq çərçivəsində təşkil olunub. Artıq işə başlamaq ərəfəsində olan müdavimlər mina partlayışı baş verdikdə, gün vurma hallarında, ilan və ya əqrəb sancanda görüləcək zəruri tibbi tədbirlər barədə bilik və bacarıqlara yiyələniblər. Bu artıq bizim anama ilə birlikdə olan 6-cı təlimimizdir. 6 təlim 500-ə yaxın əməkdaşa keçirilmişdir. Təlimlərdə bizim məqsədimiz anamanın əməkdaşlarının təhlükəsizliyi və bədbəxt hadisə zamanı həkimə qədərki olan ilkin tibbi yardımın əsaslarıdır. Təlimdə müdavimlərə yaraların düzgün və steril sarğılanması, qanaxmanın dayandırılması, süni tənəffüsün verilməsi, ürəyin qapalı masajı və digər zəruri tədbirlər üzrə biliklər öyrədilib. Burada həm nəzəri biliklər verilir, həm praktiki biliklər verilir ki, bunun sonunda tələbələr həm praktiki olaraq, həm nəzəri olaraq imtahanlara cəlb edilir və imtahanları müvəffəqiyyətlə başa vurmuş şəxslərə şəhadətnamələr verilir. Bizdə siyasətlərin düzgün öyrədilməsində, düzgün mənimsənməsində Azərbaycan Respublikasının minalardan təmizləmə agentliyinə xidmət etməyə hazıram. Bugün təlimlərdə piyada əleyhinə minalar, tank əleyhinə minalar, atılmış patlayıcı sursatlar, tibb hazırlığı üzrə ilkin tibbi yardımın göstərilməsi, yaralıların təxliyə olunmasını öyrənmişik. Müdavimlər yaxın günlərdə təlimləri və ilk tibbi yardım kursunu başa vurub işə başlayacaqlar. Yeni əməkdaşların hesabına işğaldan azad olunan ərazilərin mina və partlamamış sursatlardan təmizlənməsi daha da sürətlənəcək. Xaliq Qurbanlı, Fuad Quliyev, Kazım Quliyev, ASTV Xəbər.
Xocavənd rayonunun Hadrut qəsəbəsində baş verən yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri yanğının geniş əraziyə yayılmasının qarşısını alıblar. İlkin məlumata əsasən, yanğın nəticəsində təxminən 5 hektar ərazidə quru ot, kol-kos meyvə ağacları və ümumi sahəsi 150 kvadrat metr olan 10 qaraj yanıb. Bundan əlavə Qubadlı rayonunun Muradxanlı, Xocavənd rayonunun Binədərəsi və Füzuli rayonunun Aybasanlı kəndlərində də əsasən kol-kos və otluq ərazilərdə baş verən yanğınlar qısa müddətdə söndürülüb. Ətraf ərazilər, o cümlədən kommunikasiya xətləri yanğından mühafizə olunub. Xocavənd rayonunun Günəşli kəndi yaxınlığında mürəkkəb relyefli mina və partlamamış sursat təhlükəsi olan ərazidə baş verən yanğınla mübarizə tədbirləri isə davam edir. Yanğın söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin helikopteri də cəlb olunub. İndi də həyatı bahasına Qarabağa həyatı qaytaran oğulların övladlarından danışaq. Onların yay tətili Yaşat Yay düşərgəsində keçir. Bu istirahəti şəhid övladlarının Yaşat Fondu və Asan Könüllüləri Təşkilatı təşkil edib. Düşərgənin artıq ikinci həftəsi başlayıb. Təfərrüatları Şabrana ezam olunan əməkdaşımız Niftulla Məmmədli reportajında bizə çatdıracaq. Əlliyə yaxın şəhid əmanətinin bir araya toplandığı Yaşat düşərgəsinin ikinci günü də maraqlı anlarla yadda qaldı. Sağlam ağıl sağlam bədəndə olur. Düşərgənin balaca iştirakçıları elə bu meyarla səhərə idmanla başladılar. Oyun parkında müxtəlif oyunlar oynanıldı. Uşaqların fiziki sağlamlığı ilə yanaşı onların əqli-psixoloji inkişafı da bir o qədər vacibdir. Bu məqsədlə psixoloqlarla görüş keçirildi. Art terapiya vasitəsilə uşaqların qrup şəklində dəyərləndirilməsi aparıldı. Şəhid yadigarları terapiya müddətində müxtəlif şəkillər çəkdilər, əyləncəli dəqiqələr yaşadılar. Daha sonra uşaqların emosiyalarını ortaya çıxarmaq üçün əlləri boyandı. Uşaqlar ilkin psixoloji görüşümüzdür. Təbii ki, ilkin psixoloji görüşümüzün təməli ilkin diaqnostikadır. Yəni, uşaqlarda hansı problemlər var, nələr var, həll olmalıdır, hansı problemlər var, daha çox onları üzrətli çıxartmağa çalışırıq. İkinci sədə isə daha çox əl boyam elədik, emosiyalarını ifadə etmələri üçün, yaşamaları, həm də eylənmələri üçün. Bura çox maraqlıdır, yeni dostlar qazandım təzə, maraqlı oyunlar oynayırıq. Çox gözəldir, yeni dostlar qazanırıq, hər gün futbol oynayırıq, maraqlıdır. Bizə burada çoxlu aktivitələr göstəriblər. Məsələn, indiki aktivitimiz burada olmayan bir heyvan çəkmişik, ona ad vermişik, nə yiyir falan eləmişik. İndi də əl boyası ilə əlimizə boya vururuq və onun izini çıxardırıq. Əyləncə saatlarında isə stolüstü tenis, masaüstü futbol, basketbol, bowling və bunun kimi bir çox oyunlar oynanıldı. Müəllimlərimiz yaxşıdır, bizə hər gün baxır, axşam yeməyə girir səhərdə. Maraqlıdır, maraqlı oyundur. Bugün çox gözəl oyunlar oynayırıq, futbol oynamışıq, basketbol oynamışıq. Sonra stolüstü oyunlar oynadıq. Yəni, çox maraqlı keçir. Çox, yəni, yaşatmanı da təşəkkür edirik ki, bizim üçün belə şərait yaradıb. Terapiya təlimində isə uşaqların ünsiyyət bacarıqlarının inkişaf etdirilməsi üçün bir sıra əyləncəli oyunlar təşkil edildi. Həmçinin onlarla qrup formasında söhbət keçirildi. Burada əsas məqsəd şəhid övladlarına kollektivlə birgə oynamağı, hərəkət və davranış aşılamaqdır. Uşaqların fiziki bacarıqlarını inkişaf etdirmək və onlar arasında sağlam rəqabəti formalaşdırmaq məqsədi ilə düşərgədə müxtəlif idman yarışları təşkil olunur. Elə bu məqsədlə Yaşat düşərgəsinin ikinci günündə uşaqlar üçün futbol meydançasında estafet yarışları keçirilir. Burada ən çox xoşuma gələn nə oldu? İki gündür burada. Burada ən xoşuma gələn futbol oynadı, o xoşuma gəldi. Bir də ki, bu oyun xoşuma gəldi, maraqlı, heyecanlı keçir. Düşərgənin ikinci günü uşaqlar üçün təşkil edilən konsert tədbiri ilə yekunlaşdı.
Niftullah Məmmədli, Urfan Əliyev, Röya Qarabağlı, ASTV Xəbər. Sonda sabahı olan hava məlumatını nəzərinizə çatdırmaq istəyirəm. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi dağlı ərazilərdə qısa müddətli yağış yağacağı ehtimal var. Qərb küləyi əsəcək, bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 23-27, gündüz 34-39, bəzi yerlərdə hətta 41 dərəcə isti olacaq. Dağlarda gecə 10-15, gündüz 23-28 dərəcə isti gözlənilir. Region xəbərlərini izlədiniz. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Bir qədər sonra efirdə Namiq Əliyev olacaq. O sizə iqtisadiyyat xəbərlərini təqdim edəcək. İzləməyi unutmayın. Salamat qalın.